Ay Ömür bala bir dənə zəngi verəcəm sağ ol. Çəkilişlərdə olubdur, bu yəni axır çəkilişlərdə yox idi. Bəli, yəni ritimlərin hamısı əzizdir, hamısı gözəldir, hamısından da istifadə olunur. Yəni bu da cəngi versiyası. Yəni deyirəm, Eldəniz müəllim yaşayış yeri Gəncə şəhəri, iş yerimiz Dəmir Yolçular Mədəniyyət Sarayının qapısı, xalqın balalarının cünası. Biz hazırıq, öz böyüklərimizdən öyrənib və
dolaşmağa. Ha, Elmir Bala, keçirdə bilərsən.